İlham Əliyevin dünyaca korrupsiya, rüşvət, cinayət əməlləri üzə çıxmaqda, ifşa olunmaqda davam eləyir. Amerika Birləşmiş Ştatlarında Amerikanın kongresmeni Collier-i pulla ələ almışdılar. Uzun müddət idi ki, İlham Əliyevi Amerikada tərifləsin, onun lobbiçiliyini etsin, onun xeyrinə iş görsün. Baxın, ha, 600 min dollar pul vermişdi Collier-ə, Amerikan deputata, ki, İlham Əliyevi tərifləsin o ölkədə. Amma o pulu verməmişdi ki, Qarabağ, Azərbaycan həqiqətlərini danışsın. Elin Süleymanov Amerika Birləşmiş Ştatlarında səfirimiz olan Azərbaycanın üz qarası Elin Süleymanovun da həmən o istintaq işində ifadəsi var ki, bəs mən bu pulu, bu puldan mən də vermişəm, çünki qızımın Amerika vətəndaşlığı alması üçün Amerikan kongresmen bizə həm də kömək eləsin, bu işlərimizə də kömək eləsin. Azərbaycan xalqının bir vətəndaşının artıq Amerika Birləşmiş Ştatlarında hər gün yüzlərlə azərbaycanlı Meksika, Amerika sərhədini qanunsuz qaçaq keçirlər, özlərini təhlükəyə, riskə atırlar ki, yeni yaxşı həyata qovuşsunlar. O insanların taleyi ilə maraqlanmırlar. İndi bir məlumat da ortaya çıxıb, İradə Axundova adında Houston Bakı Qardaşlaşmış Səhərlər Assosiasiyasının güya prezidenti Fuad Muradovun Diaspora Komitəsinin sədrinin dövlət büdcəsindən uğurladığı pullardan həmən bu diaspora sədrinə yedizdirdiyi o Azərbaycan xalqının, mən bu söhbətləri eləyəndə ürəyim ağrıyır, bir tərəfdən yanıram ya, bizim sərvətlərimizi yeyirsiniz, uğurluyursunuz, gədə-güdələrinizə, bu vətəndaşa bizə niyə xəşdəmirsiniz? Siz öz balalarınıza xəşdəyə bilirsiniz, bizə, xalqın övladlarına niyə xəşdəmirsiniz? Səpələniblər dünyanın min tərəfinə. Nə isə, İradə Axundova bu Amerikan kongresmenin rüşvət işində, Azərbaycan hökumətindən 600 min dollar alma işində 60 min dollar vermə payına sahibdir. Yəni, 600 min dolları Azərbaycan hökuməti bu Amerikalı deputata verib, onun bir dəfəsini də 60 min dollarını da İradə Axundova vasitəsilə veribdir və onun arvadına, deputatın arvadına. Və indi bu Amerikanın məhkəməsində özü də ifadə verib İradə Axundova, çünki açılıblar, çılpaqlığı ilə İlham Əliyevin o həm gədə-güdələrinin, həm bu əxlaqsız qadınlarının xaricdə ifşaları davam eləyir. Xalqa isə bir qəpik pul xərcləmirlər. Ay namussuzlar, ay həyasızlar, İlham Əliyevdən sonra deyirlər ki, niyə İlham Əliyevə belə deyirsən sən? İlham Əliyev cinayətkardır, oğrudur, onun ətrafı oğrudur. Mən durum mülayim şəkildə tənqid eləyim, sıravi bir müxalifətçi kimi. Niyə? Niyə? İlham Əliyevin boynunu yerə soxmaq lazımdır ki, Azərbaycan xalqının boynunu yerə soxur dünya çapında. İlham Əliyev, sən və oğru ətrafın, xaricdəki bax bu yalancı diasporaçıların mənim hədəfimdədir, əlim yaxanızdadır, həm bu dünyada, həm də axirətdə. Axirətdə yüz minlərlə, yoxa milyonlarla Azərbaycanın əli yaxanızda olacaqdır. Çünki 10 milyonluq Azərbaycan xalqına qanud durursunuz, əziyyət verirsiniz, onların haqqını yersiniz. Bəlkə də Allah sizi bağışlayar hansısa Allahla sizin aranızda olan günaha görə. Amma qul haqqı deyilən bir şey var ki, Allah ona qarışmır. Allah ona qarışmır və qiyamət günündə deyəcək ki, o haqqına girdiyiniz qullar, bəndələr özləri qərar versinlər, sizi bağışlayırlar yoxsa yox. Ey Azərbaycan xalqı, indi siz İlham Əliyevi və onun ətrafındakı banditləri, icra başçılarını, deputatları, nə bilim nazirləri, vəzifələri bağışlayırsınızmı? Hələ bu dünyada bağışlayırsınızmı? Qiyamətdə sizin çox imkanlarınız olmayacaq. İstəyəcəksiniz ki, başqalarından sizin onlar üzərində haqqınız varsa, o haqqı qiyamət günündə alasınız. Çünki günahlardan uzaqlaşmaq istəyəcəksiniz, savab əldə etmək istəyəcəksiniz ki, Allahın verdiyi cənnətə daxil olasınız. Bax, həmən zaman siz pis yaşadığınıza görə Azərbaycanda həmişə yalnız qazan üçün çalışıb savab, yaxşı əməl fikirləşmədiyinizə görə həmən bu şəraiti Azərbaycanda sizə bu hakimiyyət yaşatdığına görə
elə qiyamət günü o hakimiyyətin boğazından, o hakimiyyətin başında oturanların boğazından yapışacaqsınız. Yəqin ki, bu mənim ehtimalımdır. Mən qeybi bilmirəm, gələcəyi bilmirəm. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.